Görürsünüz sahibkarlar burada 50'ye yaxın, 30'a yaxın sahibkar var. Bizim gömrük komitəsi, Bakı Baş Gömrük Komitəsinə müraciətimiz əsasən xaricdən gələn malımızı birinin bir ay malını saxlayır, birinin bir həftədə malını saxlayır. Və bu situasiyayla mən də bir sahibkar olaraq rastlaşmışam. Və bizə dövlət rüsumunu ödədikdən sonra bizə təkrar bəyannaməni geri verərək bizə 5 dəfə artıq rüsum ödəyəcəyi müraciət ediblər. Amma heç bir əsası olmadan. Biz Faiq müəllimdən görüşmüşük. Faiq müəllim dedi ki, komitədən bizə buna deyiblər ki, belə olmalıdır. Komitə neçə dəfə bütün sahibkara hərəsi başqa-başqa gündə müraciət etsə də, amma burada heç kim bizlə görüşməyib, bu işə Faiq müəllim baxıb deyib yönəldiblər ora. Və bizim malımız orada qalmaqla yanaşı və neçə gündür bütün sahibkara görürsünüz ziyan, hərə bir ziyan ödəyib. Və biz ona görə yığılışmışıq ki, burada hansı əsasla bizdən ödəniləcək rüsumun qanuni rüsum olduğu təqdirdə 5 dəfə, 6 dəfə artıq rüsumu istəyirlər. Biz bunu açıqlamasını istəyirik. Bir də üzr istəyirəm. Lap tutalım siz necəsə onu əsaslandırırsınız da. Hər şey qoya bir qat. Bax, mən malı gətirirəm. Düşünürəm ki, mən bu mala görə 5000 manat pul ödəyəcəm. Təsəvvür edin də. Yəni elə bil ki, siz mən tərəfdən bir dənə situasiya baxın. Gəlirəm bura, mənə deyirlər 20000 verəcəksən. Bax. Mənim axı onu əlavə olaraq ödəyəcəm 15000 manatı. Yoxsa mən onu hesablamamışam axı. Yəni istənilən bir qərar, bax bir dənə. Yəni mən malı pulunu köçürdən də zavoda. Bir də məsələ yəni sadə bir şey. Mən bilməliyəm ki, bu mal mənim üstünə heç oturacaq. Sonra mən qərar verməliyəm ki, mən bu malı ixtiyar edim ölkə yoxsa yox. Amma mən burada sürprizlə qarşılaşacağam. Yəni ki, mən bir malım, iki malım pulunu köçürmüşəm, bir malım yoldadır. Amma mən bilir ki, yəni qeyri-rəsmi sən burada əgər rəsmi şəkildə mənim məlumatım olsaydı ki, mən bu qədər rüsum ödəyəcəm gömrüyə. İmtina edir. Mən onda o malı... Siz o məsələni həll edə bilmirsiniz. Yox, xəbəriniz yoxdur. Siz indi mən də icazə verim. Mən başa düşdüm sizi. Mən özümü də təqdim edərim. Çox deyirəm. Hər bir sahibkarın bizim vəzifə borcumuzdur. Hər bir sahibkarın problemləri, çətinlikləri nəsə, o məsələlərlə əlaqəli yanaşıb izah edirəm. Belə deyək, biz də öz fikirlərimizi bildirək. Qanun nöqteyi nəzərdən. İndi siz hamınız deyirsiniz, mən aydın oldu ki, yəni qida əlavələri və dərmanlarla əlaqəli problemlər. Və mənim sizdən bir dənə xahişim budur ki, hansı bəyannamələr nömrələrsə, hansı məsələlərsə, belə deyək. Üç gömrük bəyannamələrsə. Qardaş, biz məktub yazmışıq. Avqust ayının 10-da Fərid Əliyevin iştirakı ilə Bakı Baş Gömrük dərsində görüşürüz.